O deyir kartını. Sənin kart deyən dilinə qurban olum. Ay Talıbov. Kart deyən ayağının altında şpagat açın. Səni görüm cənnətli olasan ay Talıbov. Kart deyən dilinin altında bax belə şpagat açım. Şıllaq atın. Vallahi xəstaniyə baxıram, nağarın ihtiyacım. Görsün daran, baboş görüb də, telefonum nətər qızırsaz qarı partlıya. Üzümə bir telefon ala bilmirəm. Mənə kömək eləyəsiniz, nə olar az, özümə bir telefon ala. İşlənmiş, təzə telefon istəmirəm. 15 olsun iPhone, 16 olsun, nəsə ikinci əl bir də yayıncıyam da, bunu da tonlayayım evəzada. O mən şeyinlə danışım görüm. Kimlə, şeyin, kim hansı şeyin? Roberto'mla, şeyinlə, Timuzer'lə. Hə, o kim deyirlər? Denən gör, denən bir yetim var. Yetim var denən. Görün. El ağla ki, o da səndən telefonda beraber. Ay Timuzer, salam. Sizi sakitleştirme cümleyi Kim, o mən deyə biləm telefon evi zat, telefon satandı kimdirsə. Timuzer xanım. Timuzer. Eşitirsən, belimdən ağrı tutub, heç 11 gündür ki, ayağıma vurub, tərpədə bilmirəm. Birdən ayağıma elə bir uyuşur. Keyir, hiss eləmirəm. Getdim Mingəçördə, MRT-yə saldırdım, 13 mayıllı çıxdı. İndi kendini de vurup dümbəyimə, il ağrıyır, 11 gündür yataq xəstəsiyəm. Dur yeyə bilmirəm, mən nağar, mən əməliyyatım olum. Hər gün evədə Koran boydan tok gümüş əllər gəlib belə toka taxıb, tok kimi masaj edir belə. Sirkəliyir məni. Mənim dərdim nətərdir, mən əməliyyat olub yarımcan qalmaq istəmirəm. Siz nə məsləhət görürsünüz? Mənimki əməliyyatlıqdır yoxsa, amma heç bir ağrı kəsici effekt vermir daha. ağrılarınızın ne kadar çetin olduğunu başa düşürəm. Bu vəziyyət çox ağırdır. Ayağınızdakı uyuşma və yeriyə bilməməniz kimi əlamətlər mütləq bir neyrocərrah və ya ortoped mütəxəssislə dərhal məsləhətləşməyinizi tələb edir. Cərrahiyyənin lazım olub olmadığını yalnız müayinədən sonra mütəxəssis dəqiqləyə bilər. Mütəxəssis kimdir? Mən ara aparım mütəxəssis. Yəni o xəstəlikdən başı çıxanlardır. Effekt, az yox o psikolojik. İxtisaslaşmış neyrocərrahlar və ya omurga cərrahlar var. Ne yaptın, boş bırakmır Mütəxəssis tapmaq üçün nüfuzlu bir Geçiyor. etməkdir. İstəyirsinizsə yaxınlıqdakı tibb mərkəzləri barədə araşdırma apara bilər. Hə, apar gör mən hansı klinikaya məsləhət görürsən Gəncədə. De görüm hansı yaxşıdır. Tamam, su yok, bana hiç sorulur. Göstərən mərkəzlər var. Məsələn, Gəncə Beynəlxalq Xəstəxanası. Burada təcrübəli neyrocərrahlar mövcuddur. Ən doğru addım birbaşa həmin klinikalarla əlaqə saxlayın. Az. Oranıma şey de demişti, dostum Eldeniz. Dedi, Beynəlxalq Xəstəxanası, ora deyil, orada süper həkimlər olur. Bəs mən əməliyyat olsam, qorxusu var yoxsa? Bütün əməliyyatların müəyyən riskləri var. Vəziyyətinizə görə bu risklər və faydalar dəyişə bilər. Bunu dəqiq bilmək üçün mütləq müayinədən keçdiyiniz həkimlə ətraflı Birdən su yoklara bakın, bir kışkırtısın var. fəsalları izah edəcək. Aslında MRT-dən keçmişəm da, nəyə izah edəsən? MRT-dən keçmişəm da, 13 illidir. Lan mənim müayinədən keçim ki. Deyirəm, ağrıda kök adamam, 135 kilo çəkim var. Yəni, mənə əməliyyat olar olmaz. Şimdi tümümüzde ben deyə biləm telefon satan değil kimdirsə. Sen demək nədir yapay zekanın, süni intellektin aldıymış. Həkimlərin nəzərə aldığı açıq detallardır. Ancaq tək bu göstəricilər deyil, ayağınızda Süni intellektlə çat-çırt pıtı nədir o? bu əlamətləri və əməkdə nəticələrini birlikdə dəyərləndirərək Arıqlasın, yeməsin. Yaxşı. Amma indi mənə heç bir ağrı kəsici kəsmir. Ya məftin keynəyin. Dur, tarixə belə bilmirəm, can çəkir. Bəs baba çünki deyir, çölə giyinirəm, nağarım ki, təzə giyinirəm, kirlənib gedir. Bir ağ şalvarımı çıxardım, bunu köhnə şalvarımı özümlə gətirirəm. Təzə quyruq qoyub belinə. Görün, ağır kəsicilərim ağrını kəssin. Kömək etməyəcək heç nə ancaq əmin. ağrılarınızın dözülməz olduğunu başa düşürəm. Əgər ağrı kəsici Məftin onun nevrocərrahini gətirin. Hara Rasic, kömək etməyəcək heç nə. Storiyonu. Pişmanat gəldi, Allah başından tüysün, deyəm, çox sağ ol. hər hansı sağlamlıq problemi üçün mütləq Ölmə yağının arasında. mütəxəssislə müraciət edin. Arasında yox, yağının altında.
Məftin direktə baxırsan, yaxşı aşkım Milana. Adrenalininizin dozulmaz Heç kim nə deyir, onu edir. Əgər Həkim kesicilər təsir etmirsə və siz hərəkət edə bilmirsinizsə, təcili olaraq həkimə... Əl Osmana girəcək əməliyyata geçsək. Xatırladım ki, verdiyim məlumatlar tibbi məsləhət verən diaqnoz deyil. Hər hansı sağlamlıq problemi ucun mütləq təcrübə Əssalamla başqa yalandır. Əl Osman, hə. Arası neydi? Karıqdım bana. Ayağın arası deyəcək. Ayağın altı deyəcəkdim. Bakıdadır. Təzə quyruq qoyun belinə. Dəqiqə başırsan yenə. Yox, klimaks keçmişəm. Əməliyyat olmaz, yaranacaq onda. 10 gündədir. Blokyum, heç təsir eləmir blokyum. Xahiş edirəm ta ki, hə, bu dəqiqə. Bərdədə olacaq yaz. Yaz sizin qapıda olsun, Bərdədə niyə olur? Gör nə deyir, Bəyquş. 10 gündə gəlməyib və Arzu çox sağ qadınam. Arzu cəmaata hədiyyat 31 levelum, zamanı gəl qəbirstanlıq gül atırsan. Adına az levelına uyğun bir hədiyyatı yekarlatsan. Təzə quyruq qoy belinə. Kartı koy. Kartın buradadan aşkımdır ya. Parmağımın ucuna bax, oradadır. Ucundadır. Əli Osman maşinlikdir. Başlasın deyir. Bir deyəcək yaxşı, bir deyəcək pisdir. O deyəcək ona get, bu deyəcək buna get. Asansı deyil, biz birini deyin görək. Mərdin o fizioterapiya bizim qonşudur, yalancı şeydir, müalicəsi də xeyri onun. Ay bala, nətər yalancıdır ki, başına dönüm. Bu yerinə tərpənə bilmirdi. Yerinə tərpənə bilmirdi. İndi oradan yeriyə gəlir, gedir tualetə. Ağrıya-ağrıyaydı, axsiya-axsiya yersə də gəlirdi, onu eləyə bilmirdi. Heç biz onu Eminlə mən ikimiz gətir tualetə çıxarda bilmirdik. Xeyr eləməsə, indi eləməz də. Bax, valla mənim də eləyib belimi. Mən biraz büyün özümü yüngül hiss eləmişəm. Amma adamı bir günə salır, bir günə salır. Da əhədən atır ey adamın. Tok belə vurur, əlimlə dartırıram. Dalma ki gətirir. Elə bilsən üstündə maşın çıxıbdır. Bax belə, buralarıma gətirəndə öldürəm də, heç ona dözə bilmirəm. Sən çox saatlı, öpərəm səni, ay Simurq. Dünən ona dərman dedi ki, niyə almadı, olma. Hakikaten, hər bir şey desin, ona dərman pul çatmaq olar. Mənim direktimdə bilsin nə qədər yazı var. Onun hamısına mən şey eləyə bilmirəm. Dura 10 dediyin al, bunu dediyin, ona 1 milyon manat pul lazımdır. Əli Osman yanına getsən, 1000 manat qoy cibinə. Müvəqqəti valla, məftin Allah'ın olsun, şeydi o. Az bir-iki dəfə də elətdirəcəm. Gördüm ki, xeyr eləmir, eləməyəcəm. Özü də az pul eləmir, 30 manat eləyir. Az pul eləmir. Ay baboş, burada yazı var ki, bura gələn var var. Deyirlər ki, o sən şeydir. O sənə eləmir. Deyirəm, belətər eləmir ki, o buradan bura yerif gəlir, gələmir, düz aramızdır. Onun məftini dünbəyimdən tutub. Dünbəyimdən? Dünbəyimdən tutub, elə bir gəzir. Bir də baldırıma vurur birdən. Dünbəy haradır? Faraların üstü, hə. Sonra? Arxa stopların üstü, hə, başa düşdüm. Allah kömək olsun. Sinir deyil, belində zadı var, nədir o? Bir belə düzdür. 13 milyon nə qədər el bilmirəm. Fizioterapiya müvəqqətidir deyir. İndi yazıqdır da, o əməliyyat olsa tüyoğuna cönətlər baxacaq. Geri əlini üçün almayasan. Qorxuram nəsə əməliyyatdan, çox qorxuram. Belə əməliyyatı çətindir. Valla mənə çox adam yazır, oxuyuram yazıları. Deyirlər məftun, falan həkimin yanına gel, falan həkimin yanına müalicəsiz, zadsız. Əli Osman fırıldadı, cəmat fırıldadı. Ay dostlar, mənə takip edin, beni sev atın, nə olar? Takip atın, beni sev atın, tıklayın, tüyoxcücə dərddir. Xoşu gəlir də, ay uşaqlar, mən şəxsən xoşuma gəlir tüyoxcücə. Onlara yemək verirəm, su veririm, ləzzət alıram ondan. Hər bir şeydən kayıf tutur, bu da tüyoxcücədən kayıf tutur. Mən də heyvanpərəst insanıq da. Onun şeyi, sən çox sağ ol, ürəyəm, Allah da səni sizin, aşkım. Mən də valla onunla tüyoxcücədən kayıf tuturam. Böyle balaca vaxtından atam mənə pul verirdi ki, məftin, git məktəfdə nəsə al. Yığırdım, heç nə almırdım.
Alır, yığırdım, bazar günü gedirdim, bazardan çox balıq gətirirdim. Allah'ın dostu xoşum gəlirdi. İndi həvəsimiz var da, nə saxlayırıq? Ay, evin yıxılmasın, dilləmə... Hə, dilənməkdən öldü. Elə biləm dilənməkdən deyirsən. Hə, dilənməkdən ölüb eləmirəm. Kim dilənməkdən kim ölübdür ki, mən də öləm. Dilənməkdən adam ölsəydi, qaraçıların kök kəsilmişdi. Düz demirəm. Dərman deyən balalarının canına and içdi. Kim demişdi dərman? Əməliyyat çətindir, yarımcan olacaq. Hə, yazıqdır. Əl Osman'a getməyən, onu yaxşı demir. Vallahi Əl Osman'ı mənə bilsən kim dedi? Elgizin verilişinin müxbiri var, Sübhani, həmişə danışır efirdə. Mənlə uzun illərdir dostluq. Mən oxuduğum yarışda o bütün bizim işlərimizi o həll edirdi. O dedi ki, Əl Osman yaxşı həkimdir, məftun. Yəni o televiziyada bütün xəstələr aparırlar, onun yanına eləyirlər. Hamısı nəticəsini görür də. Ona görə. Baboşa de direktə bas.